Unun ve çörəyin qiymətinin süni şəkildə artırılmasının qarşısının alınması üçün qabaqlayıcı tədbirlər görülür. Ekspertlər hesab edir ki, aidiyyatı dövlət qurumlarının apardığı monitorinqlər öz təsirini göstərməkdədir. Əks halda bazarda möhtəkirliyin yaranması qiymət artımını qaçılmaz edərdi. İstehlak bazarına nəzarət edilərək möhtəkirlik hallarının qarşısı alınır. Un və çörəyin qiymətinin süni olaraq bahalaşmaması üçün bütün qabaqlayıcı tədbirlər görülür. İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti monitoring və nəzarət tədbirlərini daha da gücləndirib. Preventiv tədbirlər çərçivəsində taxıl idxalçıları, həmçinin un və çörək istehsalçıları ilə görüşlər təşkil edilərək vəziyyətdən sui istifadə hallarının qətiyyən yol verilməzliyi barədə məlumat verilib. Ekspertlər hesab edir ki, mövcud vəziyyətdə nəzarət tədbirlərinin davamlı aparılmasına ehtiyac var. İqtisadçı ekspert Eldəniz Əmirovun sözlərinə görə, haqsız rəqabət bazar sövdələşməsinin qarşısını almaq üçün aparılan ciddi monitorinqlər bütün ölkəni əhatə edir. Bu isə öz növbəsində hər hansısa bir regionda möhtəkirliyin yaranmasının qarşısını alır. Qeyd edək ki, hazırda Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti, Dövlət Vergi Xidməti, Qida Təhlükəsizliyi Agentliyi və İcra Hakimiyyətlərinin nümayəndələri tərəfindən unun satışı və çörəyin çəki və qiymətinə gündəlik nəzarət edilir.